çapsın çantalara çantı. Çantalara çantı. Çantalara çantı. Adım əmin, neyle bağlı yığılmışsınız? Gördüyünüz gibi kənd cəmiyyəti sağ olsun. Hamısı bilirsiniz ki, ilkinin haqsız tutulmasından bağlı öz etirazlarını bildirirlər. Hamı bilirlər ki, bu cinayətdə ilkinlə heç bir əlaqəsi yoxdur. O yüzden de hələ cəmiyyət çox toplaşmaq istəyirlər. Sağ olsunlar, bilirsiniz pandemiya qaydasına göre, ara məsafəsinə göre şahid elədi ki, özümüz demək istəmədik çox yığılsınlar. Sağ olsunlar. Bütün hamdan soruşa bilərsiniz. Bir çox məsələlər var ki, onlar da bildirlər ki, siz gəlirsiniz. O yüzden de hamısı yığışdı ki, haqq səsimizi çıxardaq. Ən azından bizim üzerimize düşen dinimizdə də var ki, haqsızlıqla bağlı, əgər haqsızda göz yummaq, ən azından gücün çatan qədər üsyan eləməlisən, haqsızın qarşısını almaq üçün. Ona gücün çatmır, söz deməlisən, ona gücün çatmır, etirazını bildirməlisən, ona gücün çatmır, ən azından ürəyində deməlisən ki, bu haqsızlıqdır, ən azından. Dinimiz bunu bizə belə deyir. İndi bu cəmaat sağ olsun, hamısı yığışıb ki, faktik olaraq ilkinin 1 il 4 aya yaxın 1 il 2 ayda artıq 14 aydır ilkinin həbsdə qalmasına da özləri də indi soruş bəzi məsələlər var aydınlıq gətirərik onlara. Ona görə sağ olsunlar hamısı yığışıb öz etirazlarını bildirirlər. Xam kənd sakinisiniz siz yoxsa necə? Bəli mən kənd sakiniyəm. Burada yaşayıram. Nə sual versəniz hazır. Nə ilə bağlı bax gəlmisiniz? Biz yəni ilkinlə bağlı gəlmişik. İlkin bunu çıxarda bilərəm. İlkin hal-hazırda 13 aydır ki yatır. Özü haqsız yatır. Bunu biz yaxşı bilirik. Bunun haqsız yatmağından bərabər ilkinin belə tutulması, bu böhtanla şəhərlə tutulması bütün kənd cəmiyyətinə ləkədir, kəndə ləkədir. Bununla bağlı biz dəfələrlə bir neçə nəfər nümayəndələrlə getmişik Bakıya. Çıxış da eləmişik, sözümüzü də demişik. Bizim sözü eşidən, bizə cavab verən bir adam orqan hökumət tapa bilmədik ki, bizim sualımıza cavab versinlər ki, nədir, nədir? Nəyə lazımdır? Bir cinayətkar gəlsin çöldə, hərrənsin, heç bir xəbəri olmadan, heç bir nədən olmayan bir şəxsə günahlandırılsın. Budur, əgər 47 gündə bu adam bunu saxlamağa qadir idisə, deyək də bu nərminin, çıxardıb qapısının ağzına tullayardım onu. Tullayardım. Əgər bunu eləmişsə, aparar başqa yerə tullayardı. İminin qapısının ağzına çıxıb, tullayıb və plus da polisə zəng çalıb ki, buradan nəsə yanır. Eləyərdim onu. Bir müsəlman kimi cavab verək də. Bu mümkün olan bir şeydir. Məsələyə biraz aydınlıq gətirək. Hamı bilir, Respo bilir ki, Nərmin hadisəsi, Nərmin balamız 21 noyabr 2019-cu tarixində itkin düşmüşdü. 6 yanvar 2020-ci tarixi, 1 il 2 ay bundan qabaq. Bizim evin qarşısında, indi həmin yer göstərək sizə, düz evimizin qarşısında 30 metr məsafəsində yandırılaraq o meyit tapılmışdı. İlk şahid də qardaşım görmüşdü onu, qonşular çağırmışdı, sonra polis çağırmışdı. Qardaşımı ilk şahid olaraq aparılmışdı 6 yanvardan. İndi bir dənə elə yeri gəlmişkən deyim. Allah şahiddir, siz də şahidsiniz. İlkin ayın içəsindən tutulubdur. 6-sı. Yanvar ayında 6-sı. 8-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 
kimsə onunla tutulub, bir nəfər desin ki, onunla tutulub. Xeyr, anlayarsın. Biz bu gün saat 8 radələrində apardılar, imində bizim yanımızda apardılar ki, gedək sən görürsən, şahitçi qismində səndən izahat alaq. İmi apardılar, yaxşı apardınız. Hər dəfələrlə sual verdik. Nəyə görə ilkini buraxmıyorsunuz? Yəni bu ailə elə bir ailə, ziyalı ailədirsə, həmişə hökumətə, qanunumuza inanım. Qanunumuz var, ona görə tez bunu bırakacaklar. Zahat alıp bir şahitçi kısmında. Neyin ki aynı onun da ilkinin boynuna forum telediler bu işi. Böyle şey olmaz ha. Bay öyle şey. Bu kendim daha evvel olmuş mesela kendinize uğurlu hadiseleri. Hiçbir bizim kentte neyin ki ona benzer işte olmuyor. Uğurlu olmuyor kentte. O kadar uğurluklar olmuyor. Kent ola uğurlu olmuyor. Tapıflar. Ne şekilde tapıflar Allah? Tapıflar. Onu özleri bilir. Yok uşağı uğurluğundan söhbet ediyor. Kardeş, Toz rayonunda yok hiç Dondar kuşu kendinde biz hele bir şey rast olmamışız. Kent balaca bir kentti. Hayatı boyu mümkün olan bir şey değil. Bunu devlet de yaxşı bilir, bu şahardadır. Hamı da yaxşı bilir, özleri yaxşı bilir. Eğer bunu ziyaret bir nefer, bir kent sakinlerse çoktan tapılmıştı. Bunu yani hamı yaxşı bilir ki, bunu da şahardan değil. Bak siz de mesela siz de bu polis organları yakın kent sakinlerden görüştüler veya diğer kurumlar kent sakinlerden görüştüler. Ne baş verirdi? Bilirsin ne tarih? Bu kız yandırılan günü burada. Deməli kəndi ayın 9-cu günü kəndi blokada yandılar. Bax camaatdan soruşun. Kəndin girəcəyinə buraya hər adam başına bir polis qoydular. Sən demə elçini gətirmişdilər. 10 günü. Hə, sən demə elçini gətirmişdilər. Çünki hamıyı qovladılar. Girməyin içəri. Ev yələrini evdə evindən çıxartdılar. Ev yələrinə dedilər ki,
burada heç ilkini gətirdiklərini demədilər. Deyədi, sən evindən çıx, burada yazı yazmağa eləyirik, iş aparmağa eləyirik, biz nəzarət eləmək, baxış aparmağa eləyirik. Ev yəsinin döyündə qoymadılar ki, heç olmayı, uşağı gələndə uşağını görsün ki, bir uşağının arxasında dursun, uşağı dərdini ona desin ki, ay ana, mənim boynuma qoylar, ay ata, mənim boynuma qoylar. Ayın 6-sın, saat 9-a işləmişdən ilkin aparıblar. Biz də bu incə buraxacağıq, pusat buraxacağıq, incə buraxacağıq, pusat buraxacağıq. Ayın onun da şəhərdən, onun axşamından döydülər, öldürdülər, ilkinin boynuna qoydular. İlkin buradan Bakıya meyit getdi. Məhkəmə onu görmədim ki, ilkin nə vəziyyətdədir. İlkini nə vəziyyətdə məhkəmə aparır? Bu tozun məhkəməsi görmədim. Elə yaxşı gördü ki, haqsızlıqdır bu. Bu, elə bil ki, bir günün cinayət işi deyil. Bu 47 gün ərzində baş vermiş cinayət işidir. Yəni 47 gün ərzində bu kənd bütün polis hüquq mühafizə orqanları tərəfindən, xüsusi təlim keçmiş itlər tərəfindən o dağlar, dərələr, təpələr hər yer yoxlandı. Amma bir şey var ki, bu kənddə evlər, bax bu kənd cəmiyyəti buradadır. Evlər girib, kimin evi dip dənədən bəri yoxlanılıb. Heç kimin evi yoxlanılmıb. Çox xahiş edirəm, cəmiyyət çəkin. Bir də cəmiyyət çək. Heç kimin evi yoxlanılmıb. Kimin evi üzr istəyirəm? Kimin evi ətrafında yoxlanıbdır? Heç kimin evi yoxlanılmıb. Heç kim. Sadəcə giriblər həyətə, beləcə həyətdən girib çıxıblar. Bir dənə kəndə bilirsən necə olur? Kəndə giriblər, hər bir kəsin evinə giriblər. Həyətlər bax bu həyət yoxlanılıb, çıxırılıb. Evlərə girilməyib. O cümlədən ilkin yeni evləri. Biz düşünürük ki, bu planlı şəkildə polislər artıq Nərminin taleyini bilirdilər ki, Nərmin kənd ərazisində deyil. Onun taleyi haqqında biz düşünürük ki, onlar ciddi məlumata malik olublar. Ona görə də o kənddə yoxlama aparmağa lazım bilməyiblər. Sadəcə olaraq formal şəkildə yoxlama aparıblar. Kənd cəmiyyətinin hər kəsin evini necə yoxlayıblarsa, ilkin gilində evlərini elə yoxlayıblar. Amma vaxtında polislə bütün evləri, o cümlədən ilkin gün evlərini dib nənədən bəri yoxlasaydı, bu günlər onlar ilkinə bu şəri ata bilməzdilər. Bəli. Çox güman ki, biz düşünürük ki, o evi yoxlamamanın əsas səbəbi, olan əsas məqsədi ondan ibarət olub ki, bu günləri gələcək planda kimisə şərliyə bilsinlər və kimisə evini yıxa bilsinlər, belə deyək də, birbaşa. Ona görə, əgər vaxtında ilkin gün evi yoxlanılsaydı, o 100% təsdiqini tapacaqdır ki, ilkin gildə yoxdur. Biz bu kənd cəmiyyəti bura yığılmağın əsas məqsədi nədir? Biz sadəcə olaraq ədalət istəyirik. Başqa heç nə. Biz ona 100% əminik ki, ilkin əgər ədalətli araşdırma olsa, özə demirəm, bir ay, iki ay, üç ay, bircə gün oturub iradə ortaya qoysalar ki, biz əsl cinayətkarı tapmaq istəyirik. Yalandan kimisə qurbanlıq yox, əsl cinayətkarı tapmaq istəyirik. Bir saatda o insan tapılacaq. Əsas iddia nədir bax? Əsas iddianız nədir? Əsas iddiamız odur ki, meydin atılması, orta olan faktlar, orta olan hadisələr, polislərə verilən məlumatların çox ciddi cəhdlə gizlədilməsi, məhv edilməsi, nə bilim, daha yüksək rütbəli şəxslərə dezinformasiya, yalan məlumat ötürülməsi, bunlar bizə düşünməyə kifayət qədər əsas yaradır ki, bugün hüquq mühafizə orqanlarında çalışan bəzi məmurlar cinayətkarı tanıyırlar. Ya gücü çatmır. Məqsəd nə ola bilər? Deyirəm. Ya gücü çatmır, ya bu insan adi bir insan deyil, gücü çatmır. Ya da ki, hansısa başqa maraqları naminə bu cinayəti bildiyi halda ki, ilkin bu cinayəti etməyib, onun boynuna qoyaraq örtbasdır edirlər. Bundan əlavə də əsas məsələ, bildiyiniz kimi, gəldilər kənddə hüquq mühafizə orqanları 3 gün ərzində gəldilər ki, axtarış apardılar. Bir gün axtarışı döydülər, sonra boynuna qoydular. Sonra getdilər prezidentə məruzə elədilər ki, biz cinayətkarı tapmışıq. Mən şəxsən öz fikrimi deyirəm ki, bu da çox ciddi problem yaradır ki, bu günləri prezidentə yedi məlumat veriblər, yalan məlumat veriblər və o məlumatın da bu günləri prezidentə əgər desələr ikini buraxsalar, desələr ki, yox biz nə bilim səhv eləmişik, onun izahatını düşünürəm ki, prezidentə verməyə cəsarətləri çatmır. Bax, əsas problem odur, mən elə düşünürəm. Bax, əsas məsələ budur. Biz də ki, biz ortaya kifayət qədər faktlar qoyuruq. Bax, bu kənd cəmiyyəti da bilir, hamı da bilir ki, Nərmin tapılmamışdan 2 gün, 3 gün əvvəl
polis rəisi Şirzad Əsgərov gəlib Nərminin akvaldeynlərinə, qohumlarına, hər bir kəsə deyib ki, əgər qızınız tapılsa, ölmüş vəziyyətdə, tanınmaz halda, nəyindən tanıyarsa, bu kəndi hamı bilir, nəyindən tanıyarsa. O da deyir ki, qutqasından, əyəqqabısından, bir də ağzına iki dişinin olmamasından. Və iki gündən sonra, həmin meydin, həmin alamətlərlə, bu ilkin evinin qabağında tapılması, bu özü böyük artıq faktdır. Yəni bu nəyə dəlalət edir? Ona dəlalət edir ki, 2 gün, 3 gün əvvəl polis rəisi o meydi ələ keçirib, bilib. Siz hamınız bilirsiniz ki, elə bir söhbət olub kənddə. Olub elə bir söhbət. Hamı bilir ki, o söhbət olub. Bugün onu danırlar ki, elə bir söhbət olmayıb. Üzr istəyirəm, ikinci məsələni deyim. Lap biz müdafiəçi kimi demirik, lap bilək qohum kimi deyək, bizi qoya qırağa. Polis rəisinin evləri yoxlanmamağı ən bir halda, ən bir zəif halda böyük səhlənkarlıq deyilmi? Böyük səhlənkarlıq deyilmi? Laf deyək ki, bizi deyirlər ki, siz çox şey deyirsiniz, olmayan məlumatları deyirsiniz. Bütün kənd camaatı da şahiddir burada. Amma bu evi yoxlanmaq özü bugün də qəsdən demək ki, evlərin yoxlanmaqla bağlı şahidlər çıxardırlar. Bir də əlavə bir fakt deyək, çox ciddi faktdır. Polis rəisi Şirzad Əsgərov mərhum Nəriminin atası Şərifə. Şərif bunu öz ifadəsində deyib. Şəxsən onu mənə də deyib. Şərif özü mənə də deyib. Polis rəisi deyib ki, cəsəd götürüləndən sonra, ekspertizə götürüləndən sonra. 7 gün götürüləndən. Götürüləndən sonra get qonşudan lapatka götür, gətir bu ərazini qazaq, görə bəlkə cinayətkərə dair nəsə bir əlamət tapa bilərik. İndi polis rəisi polkovnik rütbəsində olan şəxs məyər bilmirmi ki, Şərif ekspert deyil burada, o heç bir əlamət tapa bilməz. Olsa-olsa ancaq itirə bilər, bunu bilmir. Əlbəttə bilir. Məqsəd nədir? İzi itirməkdir. Yəni bu faktlar aydın şəkildə onu deməyə əsas verir ki, burada müəyyən hüquq mühafizə orqanında çalışan müəyyən şəxslər var ki, bəzi şəxslər var ki, cinayətkarı tanıyırlar, bilirlər və əmindirlər ki, ilkin bu cinayəti eləməyiblər. Eləməyib. Bəs ona əmindirlər. Buna rəğmən ilkin bir şahidi var. Bir dənə şahid var burada. Bəli. Bax, bir dənə şahid var. Həmin günü yaşdaşdır. Meydi gətirilən günü rəis mağarada prokurordan ikisi də orada çıxış eləyirdi. Hamı orada sual verdi ki, belə də ilkin günahsızdır. Onun heç bir eləsi adam deyil. Dedi, biz bilirik ilkin günahsızdır. Sadəcə ilkin onu birinci görən şəxs odur ki, ona görə biz onu aparmışıq ki, şöbəyə ki, onu kimsə ilkinin o turladığını görər, ona xəsarət yetirir. Onun təhlükəsində görə ki, biz ilkin sağlayırız. Bu aynı səsi olmuşdu? Bu, Nərminin meydi gələn günü, mağara gələn günü. 7-si günü. 7-si günü. Dedi, onun təhlükəsində görə biz onu sərə aparırız. Bu da onu göstərir ki, ilkin altından tutulduğunu faktıdır ki. Onun nənəsi də orada, hamı da dedi ki, ilkin günahsızdır. O dedi, biz də bilirik ilkin günahsızdır. Burada o parmaq izləri var. Kim eləyibsə, bəlkə o adam burada da boynuna alsın, onun iki günə, üç günə tapılacaq, o işi biraz yüngül olsun. Məsələn, bu kənd sakinlərinə, bu Nərmin 47 gündə, yəni 2 aya yaxın bir müddət ərzində ittiham belə ki, ilkin günə evində saxlanılıbdır. Yəni, gəlib getmişsinizmi o evə, nəsə hiss eləmişsinizmi? Məsələn, gəl... Atam özü üzrüstən, baxın, papam özü üzrüstən. Ünsilit keçirdib o insan. Kamrın 12-si günündə müəllim ünsilit keçirdib, xəstə olubdu. Bu necə saxlanıldı? Həmən orada müəllimə İlhamə, Süleymanova İlhamə müəllimə, orada 3 dəs məşğələ dərsi keçib qızla. 3 dəs, ardıcılıqla 3 dəs həmən günü o Nərmin orada necə saxladı o 47 gün ilkini orada o ilkini? Saxladı, tutaq ki ilkini onu orada saxladı. Gəlin görək, ilkin onu 47 gün orada nəyə görə saxlayırdı? Nəyinə lazım idi 10 yaşlı körpə ilkinin? Nəyinə lazım idi? Saxladı bunu, niyə aparıb dəriyə təpiyə atmadı? İmin 30 metrəlikdə evin arasına turladı. Bizim evlər yoxlanılmadı. 47 gün ərzində bizim evlər heç bir kənd sakini deyə bilməz ki, evlərə girildi, yoxlanıldı. Xeyr. Nərmin tapılandan sonra yoxlanıldı. Nərmin Quliyeva tapılandan sonra. Bu səsət tutulandan sonra, bəli. Nərmin Quliyeva tapılandan sonra nə imza lazım idi, evlər yoxlanıldı. Bugünkü gündə də ilkinin boynunda qalırdı. İlkin mələklər mələyidir. Tapılandan sonra özə nə təri? Nə təri? Biri var 10-una qədər yoxlasınlar. 10-undan sonra 16-sı, 17-si, yadızadda, yanvar ayının 17-si, 20-si, ilkini cinayətkərini tutublar. Amma evləri formal yoxlayırlar. Güya ki, dırnaq arası evlər yoxlayırlar ki, güya ki, amma bundan tutub, bunların hamısı məqsədli şəkildə olan bir şeylərdir. Bunların hamısı planlı şəkildə atılan bir şeylərdir. Bugün xanım demiş, ilkin nə üçün saxlayır? Bugün ona görə cinayətin matini ortaya qoya bilmirlər.
İlkin nə üçün uşağı saxlamışdı? Yaxşı, İlkin etiraf eləmişsə, deyirlər səmimi şəkildə ayın 10-da yaxınlaşıb etiraf edib səmimi şəkildə. Bir insan ayın 10-da səmimi şəkildə yaxınlaşıb etiraf eləyirsə, bu cinayəti etiraf eləyirsə, əgər bu eləmişsə, niyə səbəbini demir onda? Bunların hamısı şərbətdən vurulmuş. İlkin onu orada saxladısa da, İlkin onu niyə apardı? 30 metrəlikdə evin qarşısında yandırırdı. Yəqin ki, o alim o uşaq onu orada yandırıb orada da qoymazdı. İlkini ilk görmüş kimi, ilk görən kimi izahata aparırıq dedi. İzahata gedən ilki sahada səndən ilk Süleymanov'dan izahat almaq aparıbdı. Qıraqdan da deyib ki, nə olar, əhqamımı dəyişim gəlim. Çəkələk var imiş ayağında. Deyib, yox. 2 saat səndən izahat alıb, qaytarırıq. 2 saatlıq izahat 14 ay mı çəkir? Gəlin sual verək, 14 ay mı çəkir? Qatil Azərbaycanda bundan da ağır, bundan da çox belə təhlükəli cinayətlər olubdur. Gəlin görək, niyə İlkini belə cinayət eləmişdirsə, qandalı taxardılar qoluna, gətirərdilər İlkin, sual verərdi. De görüm, Nərmini hardan tutdun, nəyə əsasən tutdun, niyə tutdun, neyniyəcəydin, tutdun, niyə yandırdın, nəyinə lazım idi İlkinin? Bu sarı maşın gəzirdi, sarı maşın gəzirdi. Necə oldu bu sarı maşın? O saqqallı oğlan necə oldu? Açqılı oğlan necə oldu? Böyük qızı, qarşı tərəfin böyük uşağına, Şəbnəm xanıma, uşağa təklif eləmişdi, gəl maşına min, sən aparım ağır, əlində ağır sumkan var, toy evindən gedirəm, sevindən, aparım evinə qoyum. Niyə minmədi, balacan apardılar? Kutka geyinəcəydi, səlvərinə qalmasın kutkasını, niyə geyinib qarşı tərəfdən əmsinin önünə qoymadı? Qardaşının önünə də kutkasını geyinib toya gedəcəydi. Necə qız itirdisə də, o qızı itirən, 10 yaşlı körpə itirən ata gedib ciyar axşamında iştirak eləyir. Niyə polisə məlumat vermir, gedib ciyar axşamında saat 3-də itən qızı saat 11-də izahat verirlər ki, məlumat verirlər, mənim uşağım itib. Uşaq elə axtarılmır. Bugün doğru. Uşaq elə axtarılmır. Xahiş edirik, İlkin günahsızdır. Bizim kəndimizin sakinidir, bizim kəndimizin alimidir. Bizim uşağımızı buraxsınlar. Biz dövlətimizdən xahiş edirik. Biz bu orqanlardan xahiş edirik. Biz Mehriban Əliyevadan xahiş edirik. İlham Əliyevdən xahiş edirik. Bizim uşağımızı buraxsınlar. Onun kimi alim insan orada yata bilməz. Bizim uşağımız günahsızdır. Günahsız nəyə görə 14 ay? 14 ay dediyin 14 gün deyil. 14 ay nəyə görə yatmalıdır İlkin orada? Nəyə görə yatmalıdır? Xahiş edirik bizim uşağımızı buraxsınlar. Bu cəmaət ondan ötəri yığışıbdır. Bu cəmaət ondan ötəri naxın elib gəlibdi. Bu boyda olmaz. Evlər niyə axtarılır İlkin tapılandan sonra? Haqq ədaləti. Çox xahiş edirəm. Bir dəqiqə, çox xahiş edirəm. Meyit tapılan günü, hamı bilir ki, meyitdən iyi gəlmir. Bu belə olmadı. İyi gəlmir. İyi yox idi orada meyitdə. Necə ola bilər ki, bu meyitdə yanmış bir insan? İyi olmaz. Bunların hamısını... Saat 9 radələrində mənim baldızımın Gəncədə yaşında oldu 3 radələrində. Öyvə 3 radələrində gəlib. Axşama qədər də evində yatıb çıxıb. Mən öyə düşəndə 7 radələr idi Gəncədən gəlirdi. Həmin vaxt polislər buraya axın eləyirdi. O meyid orada yanırdısa, onun iyi bizim evin yanında, evimiz burada deyişidilərdi. O meyidin iyi gəlmirdi. Hamısı şər böhtandı. İlki nəfər onu evdə onu qoydu, Gəncəyə getdi. Bir qaz ilkinlə gedən adamı hamısını apardılar ki, İlkin nə tər otumuşdu, İlkin nə giyinmişdi, İlkin özünü nə tər aparırdı, İlkin indiyə qədər evində özünü nə tər aparmışdı, qazildə deyil aparmışdı, İlkin bir alim, bir savadlı oğlan olur. İlkin heç kimin bir uşağının da xətirinə dəyinməyir. Baxam, bu 47 gün az müddət deyil də, məsələn, o müddət ərzində məsələn, gördünüzmü uşağı, məsələn, küçədə və ya haradasa görmüşsünüzmü, yəni rastlaşmışsınızmı? Heç İlkin Süleyman bu uşağı tanımır. Sözlə mən deyim, qulaq as. Deyirlər 47 gün bu evdə saxlanılıb bu uşaq. İlkin də bu 47 gün müddətində açıqlayıb ailəsi, neçə yerə səhər gedib, axşam gəlib. Bu qız daş idi, daş idi, İlkin cibinə qoyub özündən aparıydı. Və yaxud iynə idi, yaxasına sancıb özündən aparıydı. Yəni 47 gündə bu ailə, bu ata, ana, o evdə, özdə deyirlər idmançıydı, belə çevik qızıydı. Yəni o qız 47 gündə qıflı olmayan bir evdə bir dəfə taqqılt eləmədi. Sürünməksə də bir dəfə o pilləkənin başına gəlmədi ki, bunu kimsə görə. Bunu biz soruşuruq ki, yəni 47 gündə daş idi, bunu cibinə qoydu. İynə idi, yaxasına taxıydı. Hansı ki, qızla anası deyir ki... 47 gündə təkcə İlkin yox. Heç kim saxlaya bilməzdi onu evdə. Heç kim. Bu işlənmiş senaryidir. Bu
ilkin uşağı saxladığı dediyi evin digər hissəsində yaşayış var. Orada gəlin otağımız var, orada təzə gəlinimiz yaşayır, aşağısında yaşayış var. Bu mümkündürmü ki, bunlar dedikləri bu saxtakarlığı davam etsinlər? Nə qədər davam etdirəcəklər? Çünki həmin o uşaq saxlanılan dedikləri yerin altında da yaşayış var. Orada bizim xunamız olub, hər bir işimizi orada görmüşük. Oraya bir dəfə, üzr istəyirəm, bir dəfə gecə pişik çıxmışdı, taqqıltıya biz özümüz getdik ki, burada nə taqqıltı var, getdik gördük, pişik çıxıbdı. O ki qala, bir adam, bir canlı, o uşaqlara biz cavab istəyirik. Bizi ilkinin dərdi ilə bərabər bizi yandıran bir dərd də var ki, Nərmin Quliyevanın qanı bugün batır. Bugün o saxtakarlığı edən, o saxtakarlığı edən bugün şərəfsizcəsində baş qaldırıb yaşayır. Və günahını başqasının bir yükürüklər. Bu qorxu hamı. Bunu da eləyən, bu cinayət törədəni də bugün bu işin başında duranlar çox gözəl bilirlər kim törədib bunu. Və onu müdafiə etmək üçün bugün bu proses davam edir, bu oyun davam edir. Təzən bax. Xahiş edir. Hər sakin olaraq hamısını ilkinin qatilini tapırsın. Həmçinin bir şeydə nəzarət edək. Bir şeydə nəzarət çatdırıq. Bugün əhalinin Azərbaycanın bütün hissəsində məmur saxtakarlığı etməklə bərabər tək məmurlar bu saxtakarlığı insanlara qarşı etmirlər. Bu saxtakarlıqla bərabər bütün insanları prezidentə qarşı, dövlətə qarşı qaldırırlar. Bunun özü məmurların işinin yaxşı olması mı deməkdir? Bugün prezident bunları görsün və bu artıq bu saxtakarlığa son versin. Bizim istədiyimiz budur. Bizim istədiyimiz budur ki, ədalət öz yerini tapsın. İlkin öz azadlığına qovuşsun. 14 aydır İlkin ailəsinin, nəslinin çəkmədiyi cəza yoxdur. Çəkmədiyi zülüm yoxdur. Hamımız xəstəliyə düşmüşük, günahsız yerə. Bizim nəyimizə lazımdır? Bugün də deyirik, prokurorluqda da mən bu sualı qoymuşam. Deyin görək, bizim nəyimizə lazım idi? Mən o evdə yaşamışam. Nərmin Quliyeva bizim nəyimizə lazım idi? İlkinin nəyinə lazım idi? Çünki bunu ilk dəfə bu hadisə baş verəndə Şirzad Əskərov rəhmətli Nərminin ailə üzvlərinin yanaşı qonşuları ilə bir yerdə hamıya məlumat verib ki, ilkin uşağa təcavüz edib. Amma bugün təcavüz söhbəti yığışdırılıbdır. Nə üçün? Niyə yığışdırılmalıdır? Çünki özləri artıq bu addım ata bilmədilər. Orada saxtakarlıq etdiklərini açıq aydın göründü və o saxtakarlığı gizlətmək üçün təcavüzü yığışdırdılar. O uşağa hər kimin əli qalxıbsa, o uşağı kim bu həyatdan məhrum edibsə, Allah onun bəlasını versin. Mən həyətimin ağzında dururdum. Bu Minayə xanım gəlirdi, evinə gedirdi. Aynura İsmailova gilə, Şərif gilə gedirdi. Mənə sarı belə, mən həyətimin ağzında dururam. Mənə sarı döndü ki, bəs biraz nəlayiq sözlərlə üzr istəyirəm. Sən niyə qoymursan mən anayı öldürürəm? Dedim, sən kimsən ki, ana öldürürsən? Sən əminsən? Dedi, oğlu İlkin Süleymanov mənim qızımı Nərmin Quliyevanı tutub evinə aparanda ana, əlindən qaçıb. Qonşular görüb, anası da tutub əlinə verib. Dedim, sən əminsəm ikin o ilkin tutub aparıb, ana da tutub verib. Kim dedi bunu sizə? Qayıdıb deyir ki, bizə qarşıdan deyirlər ki, yuxardan deyirlər, biz də deyirik. Elçin deyir. Bizə, bir dəqiqə yana, üzr istəyirəm. Bizə deyir, yuxardan deyirlər, biz də deyirik. Kimdir bunlara təzib eləyən ki, kimdir bunları örgədən ki, bunlara yuxardan deyirlər ki, siz belə deyin, İlkin Süleymanov qatildir. Da deyir, kimdir bunlara təzik eləyən? Dedim, sən əminsəm ki, Nərmin Quliyeva, uşağımız, körpəmiz, hamımızın körpəmiz var. Orada yanan Nərmin Quliyeva orada yandırılıbdır. Əminsəm ki, İlkin Süleymanov tutub onu orada yandırıb. Dedi, yox, bizə deyirlər, biz də deyirik. Dedim, kim deyir sizə bunu yuxarıdan, bizə deyirlər, biz də deyirik. Hə, deyir, mən də biləm ki, Minayə xanım dedi bunu, Nərminin nənəsi. Mən də deyir, bilirəm ki, mənim uşağım orada yandırılmayıb. Yandırılıb gəlib oraya qoyulub. Bu sözü şəxsən mənə dedi. Başımla da cavab deyir, həm Minayə xanımla qarşı-qarşıya gəlmək üçün. Mən bu sözü ona yedirdim. Dedi ki, bizə yuxardan deyirlər, biz də deyirik. Mənim uşağım orada yandırılmayıb. Yandırılıb gəlib oraya qoyulub. Biz xaç deyirik. Biz xaç deyirik. Biz xaç deyirik İlkinin azadlığına. Biz İlkinin azadlığına. Bu boyda saxtakarlıq.
ona görə yığılıb. Biz ilkinə azadlıq istəyirik. Başqa heç nə istəmirik. Mehriban xanıma xahiş edirik. İlkinə azadlıq verilsin. Bir günahsız türmədə yatır. Bir yazıq, bir fağır, bir canlı uşaqla. Bir ailə, burada bir nəsil kök batır. Bir kəndin adına ləkə gətirib. Bir körpə də, bir günahsız körpə də torpaq altında yatır. Prezidentimizdən xahiş edirik, yalvarırıq. Bütün kənd adından, ağsaqqallar, qozalar adından, analar adından yalvarırıq. Bu haqsızlığa son qoyulsun. Bu haqsızlığa son qoyulsun. Bir dənə bir şey deyim. Yəni bu qədər kənd cəmiyyəti bu qədər danışır. Ola bilsin ki, bu günləri hüquq mühafizə orqanlarında çalışan bəzi şəxslər bu fikirləri müəyyən qədər yoza bilərlər ki, kənd cəmiyyətidir. Onlar nə olsun insanı belə yaxşı tanıyırlar. Hər bir insan hər iş edə bilər. Amma biz faktda bunlar bir qıraqda. Biz faktlarla danışırıq və o faktlara cavab istəyirik. Bir, 47 gün o evdə qalan uşağı kənd cəmiyyəti deyir qala bilməz. Ekspertiza orada o qızın orada qalmasını təsdiq edəcək bir dənə sübut ortaya qoymayır. Bu sübutdur. Bu kənd cəmiyyətinin dediyi ilə üst-üstə düşür. Kənd cəmiyyəti deyir ki, meyit yalan vaxtı iyi gəlməyib. Ekspertiziya, Şərfin özü də mərhum Nərminin atası özə deyib ki, ekspertiza olaraq deyib ki, Nərmin 3-4 gün əvvəl öldürülüb. Bu onu bir daha təsdiqini tapır. Ondan əlavə İlkin məhkəmə kağızında var. İlkin öz ifadəsində deyir ki, mən zorla ona ifadə alıblar, döyüblər. Ki, mən Nərmini 6 yanvar, yanan günü, 19.00 radələrində düşürdüm aşağı, daşla vurdum, 19.00 radələrində. Öldürdüm, torbaya qoydum ummuş oyuna, apardım, qoydum ora, yandırdım. Bu 20 dəqiqədən sonra da qız tapılıb. Bu 20 dəqiqə müddətində bu qız ölməsi, yandırılması, iyinin gəlməməsi, kömürləşdirilmiş dərəcəyə qədər, hansı ki bugün ekspertiza onu müəyyən şeylərdə ortaya qoyurlar ki, qıza təcavüz olma faktı yandığına görə müəyyən olunmur. Qızın ondan sonra bu faktlardır. Bunlar hamısı ondan sonra bütün hüquq mühafizə orqanlarında çalışan işçilər tam əksəriyyəti İbrahim müəllimə, valideynlərinə, qohumlara, hər kəsə deyiblər ki, İlkin qıza təcavüz edib, özü hər gün təcavüz edib. Amma İbrahim müəllim oğlu problemin olduğunu dediyəndən sonra çox güman ki, onları da ekspertizadan keçiriblər ki, təsdiqini tapıb, ondan sonra bu faktı gizlətməsi. Bunlar hamısı faktdır. Adım əm, sonda tələbiniz nədir? Tələbimiz əlbəttə ki, bizim kənd cəmiyyəti olaraq, bütün sağ olsun cəmiyyət də bizə dəstək olaraq, prezidentimizə müraciət edirik ki, haqq naminə, ədalət naminə İlkin azadlığa buraxılsın. Günahkar tapılsın, günahsız buraxılsın. Günahsız buraxılsın. Necə ki? İstədiyimiz odur, bir günahsız yatır. Mərhum prezidentimiz Heydər Əliyev gözəl bir söz demişdi. Dövlət kisəyidən sarsılar. Günahkar çöldə qalanda, günahsız cəzalandıranda. Səhər-səhər hər 2 gündən bir, 3 gündən bir, 3 gün İlkini aparandan sonra mənim ailəmin üstünə hücuma gəldilər. İyun ayının 4-ü günü gəldilər eltimi, qızımı, qaynımı, məni. Ölməciyə vurdular. Var, görüntü də var. İnana bilərsiniz, çəkilişi var. Sonra mənə apardılar Gəncəyə balnisiyaya. Mən gedəsi oldum. 12 gün, 7 gün qaldım, 8-ci günü məni balalarım gətdi, evdə ağır vəziyyətdə yatırdım. Bir yanım qalmıyordu. Sonra gördüm çöldə möhkəm səs gəlir. Möhkəm, müəllim də hası ilə işiyə çıxdı. Qız içəri girdi, dedi ki, mama, nə rahat olma, sən durma yerindən. Gördüm, lap möhkəm səs gəlir. 4-5 nəfər part-part-part doldular öyə, qızı çıxartdılar çölə. Mən bunların səsinə dözə bilmədim, çıxdım çölə. Çıxanda gördüm, and olsun Allaha, Mehman Hümbətov. Mən onu deyim, 15 göz gördüyündən qorxar bala. 15-ci gündür mənim qapıma kamera qoyulmuşdu. Hər bir kət, mənim otduğum çörək yediyim nəslin kökün başına nə oynaçılar, mən ondan qorxuram. Səhərsi günüm də var. Mən çıxdım ki, çölə nə səs güydü bu? Gördüm bir oğlan oturub stolda, mənim bu 86 yaşlı müəllimimi, hansı ki 40 il devlət uğrunda para çörəyə nökərlik eləyib. Gözəl-gözəl mütəxəssislər Respublikada yetişdirib Azərbaycan müəllimi olan bu müəllimimi Mehman Hümbətov yapışdırıb duhara. And olsun Allaha. Qızın qapının ağzı, oğluma bir qorxu gəlib. Sən bir də stola vur dəlini, bir də təcavüz sözünü dilinə alan olsa tutacam hamıyı. Mən bunun adını bilmirdim qabaqdan. Mən bu səs eşiyə çıxanda çıxdım, dedim ki, nə mən möhkəm qışqırırsın? Dedi, gəl otur burada, elə sənin yanına gedirdim izahat verməyə. Gəldim, otum yanında, təzdən başladı. Sən demə, bunlar çöldə kameranı görsünlər.
kameranı görəndə biri getsin məhliyə gəldi. Dedi, bunlar hemen qorxuladandılar, kamerada qoyublar. Dedim, göz gördüyündən qorxar. Kamerayı sən demə gedib görüblər. Kişinin başına nə oynatırlar da oradadır. Təzdən mən əlimi vurdum stola. Dedi ki, İlkin Nərmini nə qədər saxlayıb? Dedim, harada? Hasöydə saxlayıb. Yəni, mənim yaşayış öyüm, mən elə bir anayam ki, mənim töğümün ayağının altında bir qum qalanda, mən onu izləyib, qaluş şəkələtindən 6 diplom bir kişinin aylığınla vermişəm, bir qarnaş, bir qarna tox. Təzdən yavaşca-yavaşca danışdın, sən demə işini bilib Mehman Hümbətov. Müəllim də divardan tutub, zuhardan beləcə bürüşüb orada durur, yalancın var. Təzdənlə dedi ki, ana, səndən bir-iki kəlmə, günahkar sənin oğlundur. Nadir də durub ayaq üstə, qapının ağzında. Elçin də düz qapının ağzında durub anırda. Güya, Elçin mənim qapıma gəlməyib. Ancaq mənim evimi yıxan birinci axşamı. Elçinlə Şirzad Əskərov oldu. Mənim oğlum ölü yerindən gəldi, bir tikə çörək yedi, eşiyə çıxdı. And olsun biri yaradana. Müəllimə mən çörək qoyanda, millət mənim öymə doldu ki, öyün yıxsın, İlkini apardılar. Hara apardılar ilkini? Kim apardı? 10 dəqiqənin içində bir 14-12 yaşlı qız yanıb kömür ola biləcəyini, yəqin ki, Şirzad Əskərov bilir. O mənim ailəmi o qədər qorxudu. Özünü elə sonradan özünü başladı elə mülayim aparmağa. Elə mülayim aparmağa ki, bu çox İmam Övlədi Nur kündəsidir. Mən dövlətimizin başçılı 44 günə Qarabağ kimi işğal olan bir ölkəni, torpağı, əskərlərimizin qanı bahasına, ordumuzun qüvvəsi bahasına, İlhamın öz inamı bahasına alan bir prezidentimizə üz tutub bir yazıq ana kimi xahiş edirəm ki, mənim oğlumu azadlığa buraxsın. Özü bu işin içini bilsə, özü biləcək ki, bu günahsızdır. Mənim oğluma sual veriblər. Kimi tutaq? Sabah 3 gündür. Dedim, qatilimizi axtarın. Gənirə xamın qəbulunda oldunuz deputat. Nə oldu? Mən olmamışam, qızımla ailəm. Dayı, nə oldu? Gəndirənin qəbulunda olduq, bizə səmimi qəbul elədi, sağ olsun. Sonra o dedi ki, bu, biz dedik ilkinin günahı yoxdur. Deyir, Qılcuq deyir ki, günahkar ilkin daxı. Dedik, yox, bu sağ olsun. Prokuraturaya bir dənə məktub yazdı, səmimi məktub yazdı ki, bu işi dəqiq araşdırın. Ancaq heç bir araşdırma getmədi. Bir dənə xahiş edirəm, elə şikayət şahid kimi ki, məqazən Şamil adına yoldaş var, ilkinin altısından tutulmasını nota təsdiq edə bilər. Çünki Şamilin özü 2 gün, 7-sindən 9-una qədər şöbədə olubdur. Həmin gün müddətini ilkin ona bərabər olub. Özü təsdiq edə bilər ki, bəli, ilkinin altısından tutulub, 7-si gün Şamil 12 gün bir yerdə bir kamerada yatıblar. Bir kamerada, soruşa bilərsiniz özündən. Bilsə, bir kəlmə özündən soruşa bilərsiniz, soruşun özü reallıqda, qoy, özü də desin ki, ilkinin altısından. Siz ilkin nə vaxt görmüşsünüz orada? İlkinin şöbədə getirsək, gecə saat 11-də mənə şöbəyə aparırlar, 9-da kimi ilkinlə bir yerdə olmuşub şöbədə.